Sadıqov Cəlal Xudayverdi oğlu. Bu kürün bizə xeyri, bu qabağı kəsilməyin xeyri var idi ki, həm heyvan qaradı, həyətdi, bazardı, məsələn, sudan çox istifadə edirik də biz. Yəni heyvan qarıya görə, həyətə görə, əkin sahəsinə görə yaxşı idi. Bunun burada partlamağı, yəni su qapının dayaz ənsiz qoyulduğuna görə bu su oradan dam vermədi. Su çoxaldığına görə partladı oradan. O tərəf üçün yudu, axdı, axar çoxaldı. Amma gəldim ki, bunu biraz ənini qoysaydılar, biraz hündürlüyü az olsaydı, bəlkə də partlamazdı. Biraz arxa tərəfə qoysaydı, laf gözəl olardı. Kür səviyyəsi həddindən artıq qalxdı və oradan partlatdı. Bu qoyduqları bir dənə şambol su dam gətirə bilmədi. O su ötürücü su ötürə bilmədi. Və üstündən axaraq o ayında bənd var idi. Bəndi də partlatdı və o tökdükləri qrabil hamısı getdi Xəzər dənizinə. İndi yenə də bu su diyansa, şor su olacaq gədə səliyanda. Bu şor su qarışacaq dəniz, gədə girəcək kürə. Beləncə əkin sahələri hamısı bərbad olacaq. Bu gərək vurulanda gərək fikirləşirdilər, bunu 150 metrə yuxarıdan vuraydılar ki, bu partlamağın qarşısı iki dəşəmbo qoyulsaydı, hə, su rahat gedəcək idi.